Asiman kakaş. Merhaba baş. İşitirsen ha. Yine mala... Olur neyin sen? Çazım sıradan başım iti beni var. Yan bir dakika. Aa. Ha. Yine mi kakaş? Heyftür halalı pul kazanma. Kakaş. Elin temiz, ayağın temiz. Bundan başka ne lazım diye kakaş? Farkımız bir sene dedi kakaş. Biri var normal pulla oturup öz ölümünü gözleyesen. Biri de var ki pulsuz bana sordum kimse ölmeyi gözleyesen. Gördün farkımızı? Kakaş, ben işte bilmirəm. Bir de onu bilirəm ki, halallık başka şeydir kakaş. Ha. Tak, tez ol. Tez ol, dalı kal. Allah rahmet eylesin. Sağ ol. Kardeş boşsunuz. Bombilir. Bəli. Üç gündür bir nəfər zəyin vurur, amma gəlib çıxa bilmir. Heç ölənə oxşamır. Biz sizin işinizi qabağa sala bilərik. Menü ilə tanış olun. Necə yuyaq? Necə lazımdır, elə də yuyun. Başdı. Rəhmətə gedən hansınız siz? Mərhum maşında. Mərhumun adı necədir? Əmir. Şampununu bol eləyərsən Əmir qardaşımızın. Gətirin Əmiri, gətirin. Oğlum, nədən qorxursan? Olay ölüb də, dayıbı. Alış da, iş ver. Sabala, gör suyu bıraxdı, lətif. Bıraxıblar, hala, bıraxıblar. Hə, tamam, gəl, dayı. Gəl, başlayaq. Bura gəl. Hala görmürsən, əlimdə işim var. Əlimdəkən yerə qoy, deyirəm, bura gəl. Gəl, gör, nə göstərəcək qardaşım sənə. Yaxın gəl, yaxın gəl. Ha, necəddir? Bir dəqiqə bura bax, necəddir? Hə? Deyirəm, bəlkə. Yox, qaqaş. Yox. Mən günaha soxma. Mən çoxdan tövbə eləmişəm. Aa, asqıran ağıza tövbə var, brad. Mən öyrədirsən elə şeyləri. Ana, davay, ha. Ha, duzu öz ayağı ilə gəlib çıxıb, brad. Davay. Yox, qaqaş, yox. Mən ne deyirik? Elə oldu. Asiman, bax, şeytan bu dəqiqə məni yoldan çıxardı, bax. Nəfsimə sahib dura bilmirəm. Qoy gedim dua eləyim. Hə, qoy gedim dua eləyim. Qoy gedim dua eləyim. Bəlkə şeytanı azdırdım. Amin, qaqaş. Allah qəbulləsin. Ola, mən bilirdim, İsabala məni tək bıraxmayacaq. Ağzına baxdım diqqətdən, qoş. Ola, tək qızıl da ölü. Brilliant qaşlar da var. Yaxşı, ola. Dəfnə gecikirik, işi biraz tezləşdirin. Arzularımı bastırdılar Asiman. Xəyallarımı dəfn etdilər Asiman.
xoşbəxtliyimi ört bastır etdilər Asiman. Üfüqdə görünən xoşbəxt gələcəyim mənə üz çevirdi Asiman. Anlayırmısan? Burad, mən səndə bir sənəyə tutmuşam axır vaxtlar. Xeylin zadın olur, ey qaqoş. Bir daha ləzzətli cümlələyə qurursan. Hadirin peşə gələn bələdiyə seçkilərinə sən namizətliyi verəm, ey qaqoş. Biz də yaşayaq da, Burad. Biz də gün görək də. Doğrudan? Səs verərlər görsən mənə, qaqaş. Nüş vermirlər, qaqaş. Şaxsan qardaşın özü düşüb sənin üçün qapı-qapı səsi yıqarı. Hə? Qapı-qapı niyə yalayı? Bələdiyə seçilmək SMS-lə döyür. Bələdiyə sədrimə baxala. Yaxşıda, çıx bələdiyə sədrindən, çıx, xoşu. Çıx, başqa üçün gəlmişdi, qaqaş. Ya, yaxşı fikirdir, yanma ya. Sırıqdır mənə bir yan başa salda. Ana, yaxşı da otur, dadaq, otur. Çıx oradan. Heç kim yoxdur, qaqaş. Eşit sən, Asiman. Qardaşım bələdiyə seçilsin. Səni İndoneziyaya səfir yollayacaq. Həli. Mən İndoneziyaya səfir göndərəcəksən, hə? Hə. Uzaqlaşdırırsan, Murad, mənim ki, hə? Ala, ona görə çörək tapmırıq da, pul tapmırıq da. Ala, yox, hey. Ala, indi söhbət elədiyə, qaqaş. Bir daha pulun iyi burnuva dəyən kimi qardaşı uzaqlaşdırırsan, hə, qaqaş? Ala... Heç eybi yoxdur, sağ ol. Ala, qaqaş, bir dəqiqə gözlədə yaxşı. Burada bir dənə bir şey dizi qoşasam sənəlsin. Narahatma, qaqaş. Günah, məndədir ki, mən gib qapı-qapı düşüb sənin üçün səs dilənirəm, ala. Ala, bir dəqiqə deyən da, qardaşın sənin adı var bir dənə küçə. Necədir? Ala, üzə gecdi, lazım deyil, mən küçə zaldım. Sən qaz da. Mən qazım? Ha, problem deyil, qaqaş, mən qazaram. Ha, mən xalqın üstündən çıxmış adamam, ki mən kasıb oğlanım, qaqaş, mən qazaram. Problem deyil. Amma burdan qırağıdan bir nəfər görsək, ya. Qırağıdan bir nəfər görsək, ya. Sən hələ bələdiyə sədri seçilməmişsən, uşaqlığı dostluğu basıb işlətirsən, qaqaş. Kim sən əsas verəcək, ala? Problem deyil, qaqaş, mən qazaram. Mən qazaram, qaqaş, mən qazaram, bu gələ. Ala, yaxşı, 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 yaxşı. Sən söylə, sən qaz, mən buradayım. Geyin baxım da, gəlib eləyəm o saxa mənim. Yaxşı, yaxşı, yaxşı. Bu mənə niyə belə baxır, hala? Asiman! Asiman! Eşitmədi. Sabana vəziyyət nə yerdədir, qaqır? Ola, oğlum, hazırdır ki. Ola, mən belə zəhmətkeş bələdiyə sədri biriniz dəfədir görəm, ey qaqaş. Hazır da, qaqaş. Düş aşağı. Düş də düş. Ay, nə ağırdı la bu? Sən yavaş-yavaş açım. Xala, bunun hiç rəngi solmayıb ki, Murad. Ölən oxşamır, hala. Xala, qorxutma da məndə. Ölüb, hala. Murad, bu rəhmətlik bir dənə şey dərk eləməliydi ki, dünya malı dünyada qalacaq, qaqaş. Gələcəyin bələdiyə sədri kimi gələndidən sök, qaqaş. Çıxar da yavaş-yavaş dişlərə. Axşamınız xeyir.
Başqa şey fikirləşməyin mənim balam. Gətirdim ki, elə buraları göstərim. Əvvəl axır, hamımızın axırı ölümdür. Gedək, gedək mənim balam. Min daimi. Amma bir günə də yaman tükləndi ya, qaqa. Ağırdı qaqa. Ağla başqa bir şey gətməyə qalış. Müasirdik də onu etməkdir ki, ha? Oldu şəhər uşaqlığa bura. Ana oğlu, bela. Nə mısmır bu sallamsa, nə qaş? Ha, bir də hərif səhv eləmişəm də. Gəmə ölürəm qəhvə içmək üçün. Ölürəm də qaqaş, bu canı yanmışsın. Kim qalan? Tubun deyirəm, qalan. Of, qaqaş, bir dəfə ondan üz-üzə gəlsəydin. İnan sanki ayağını qaldırardım, başımı qoyardım onun ayağının altına. Deyərdim, vur o platforma ilə başıma. Sağ ola, mən onu çıxar. Sən bu fantaziyaları nə vaxt öyrəndin? Əqqabı ilə başa vurmaq nədir? Platforma ilə vur başıma. Ay, sənin özünün platforma bu hazırlamalıyıq biz. Bu hesaba seçkilər deyək, ağa. Ama sən seçir, ondan sonra tubu və tubu kimlər gəlib oturacaq ilə qapının ağzında ki, sağ ola, bəli, bəlkə bizi qəbul eləyəsiniz. Bura səviyyəli safra da, ağa. Görəsən, tubu səs verər mənə qaqaş. Ağa, nəinki səs? Nəinki səhət? Qardaşın seçilsin. Sən götürəcəm özümə şoför. Hər yana bir yerdə yerəcək qardaş. Elə bir batandaqda maşın bazarındasan. Bura bax. Hamısı inamarka, full salon. Deyirəm qardaş, oturub qulları çıxardasan aeroport yoluna. 200-220, 200-220. Sonra da gelib 800 manat verəsən MMK-ya dincələsən. Hə? Ay, robotlar adama gəl, gəl, bir bax da qaçsa. Qızlar, oynaya. Hə, get. Oyun vaxtıdır. Oynaya. Onda... Bu nədir? Sabahlar, bəs mənə gözümü bağlamışsınız. Onda başlayıb, tamam. Kim, kim, kim? Qaqaş, sən idi yandırı. Atma, sən də gözümü bağlanan qaqaş. Kim, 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 tuttu, tuttu? Ana, mən həm Bura qala dəmir, dəmir. Sabala. Ayaqlarım yerdən üzüldü, Asiman. Ayaqlarım yerdən üzüldü. Mənim də qalaq, mənim də üzüldü. Bura qala, bura qala, bura qala. Görürsən.
Önünə bulmuşdu. Ha? Deyirəm, bu ölməmişdi. Ha, qaqaş, biz aradayıq, ala. Bizi ara gətiriblər, qaqaş. Cəmat mənim evimin həndəvərinə girə bilmiş. Siz mənim ağzıma girmişsiniz. Taksi xidməti buyurun, nə işləyirik? Haradan hara? Patamdartdan Əhmədliyə. Deməli, gediş haqqınız eləyəcək 3 madalli qəpik. Göndərək. 15 dəqiqə sonra taksi ünvanında olacaq. Təşəkkürlər. Kimdir bunlar? Ha? Ha, görmürsən, əmirdir. Nə əmir? Kim əmir? Aha, Rusnoy, 2 diş burax, heç yox, 2 diş burax. Görmürsən, ölü əmirdir. Ha, alasan məzələnsən. Ağaş, ölü necə əmir? Aynen ağzım tın dişine bak, dişini çıkarttı o. Ala! Ha! Ala bu o Amir! Bir dakika. Oy! İnan senin vaxtıdır. Soluruq azı tutur, əsəbləşib eləyəndə həyəcanlananda. Baxırsan. Baxırsan, qaxır. Mamamı istəyirəm. Yüreğimiz necədə düzdü. Elə mən də. Siz ölməmişdiniz. Ha? Siz ölmüşsünüz axı, yoxsa biz ölmüşük. Götür, soyutma. Əlimlərini dala qaytarma. Ölmüşdüm. Hə? Amma... Bir rəssamın evinə oğurluğa getmişdik. Qızılları götürəndə bildim ki, bizi satıblar. Mən qaça bildim. Yanımdakini tutdular. Qızılları gizlətməyə gizlətdim, amma polisdən gizlənə bilmədim. Qızılların taleyi məni narahat eləyirdi. Türmədən çıxmağın yollarını axtarırdım. Bunun da bir yolu vardı. Türmədən çıxdım. Sonrası da belə. Düdüklər. Sizə görə mən 50 yaşında manlı kaşa yiyirəm. Üzr istəyirəm, Əmir müəllim. Manlı kaşa hər yaşda xeyirdir, mədi bağırsaq. Dişimlə qoz sındıra bilmirəm. Mən də üzr istəyirəm. Mənim dişimizə məsləhət kimi üzr istəyirəm. Yəni ki, dişimizə çox qoz qoymayın. Ziyandı, mənim balacarım da ondan getdi. Nəslimiz kəsildi. Hərmən dişi! Əmir bəlim, aydın başa düşürüm, sözün axırı nə edirsiniz? Hani hər kişinin dişləri? Biz yetim adamlarıq, bizim bəllim ağzının içində nə işimiz ola bilər? Əmir bəlim, baxın, bizə desiniz ki, yumaq, təmizləmək, bax, o bizdiydi. Nə edirsiniz, Altıcan? Nə edirsiniz? Əvvəllər olub, ələyirliyimiz olub, amma son 3-4 ildə biz ancaq halal qazancımızdan ailə sağlayırıq. Allah kəssin belə ailə sağlamaq.
Əmir müəllim, deyirəm bəlkə orada qəbri qazan, o görəşən, nə bilim, çaqqal çıqqal uğrayıb ona. Heç bizlə nə əlaqəsi yoxdur. Var ya ki, bəlkə düşünək bunu ideyatda verir. Allah saxlamış. Deyirsiniz, çaqqal çıqqal uğrayıb, hə? Aydın, fikir kimi də. Yaxşı. İndi baxarıq. Nə baxarıq? Dağıldı, üst dağıldı, her yerim dağılıp sefer. Əmir müəllim, düz başa düşmədiniz bizi. Yalvarırıq, Əmir müəllim. Çox xahiş edirəm. Siz mənim qəbrimə murdarlamısınız, hə? O elə olmayıb, o elə olmayıb. Bilirsiniz, Əmir müəllim. Bir dəqiqə gedirlə qəbirstanlıqda cazibzor bastırırlar. Onu da mundarlama sonra əvvələ gəlmir. Amma biz gör necə fikirləşmişik. Əvvəlcədən mundarladıq ki, kimsə sizin qəbirdə cazı bastırsa, o nə sizə təsir eləsin, nə də kimin adını, onunla boğulam. Bağırsın, Əmir müəllim, əgər səhv eləmişiksə. Nəysə, mənə yer ki, sizi də cazı ediblər. Deyirəm, bəlkə yeri gəlmişkən... Əmir müəllim, bizdə bundan adam var. Havayı rəsxot eləməyir, Əmir müəllim. Hacıman, deyirəm, ıslanmışın yağışına nə qorxsın. Bəlkə şey eləsin, hə? Ağzından çıxan qulaq işdir, hə? Yox, Əmir müəllim, mənə səviyyəsiz deyə eləməz. Yalvarır, Əmir müəllim. Mən qəbri qazanda bilirdim o xalanın gözlərindən nəsə var. Bilirdim, nəsə zibil olacaq. Ha, sən nə çıxıb yerik, nəcə vaxtında dedin, nəysə bax. Çəkilin yerim ona. Verin söndürün. 48 saada, 4 dişin 4-ü də ağzımda olsun. Üçdə. Çox vaxtımız gedir, gedir. Düş. Diyanın ona. Dəvət namələri. Nə dəvət namə? Bura da var. Nə dəvət namə? Xanin, o nə deməkdə? Əmin mənim sahib çağırırsa... Açım oxuyum. Özü də ucadan. Hə? Sənin səsin yaxşıdır, bir dinlə sən başla qalmış. Əziz və hörmətsiz İsa bala. Əziz və şəxsiyyətsiz Asiman. 30 ildir atanız Şirzadla küsülü olan dayınız Namiqi. Bibiniz zərnigarı gözü götürməyən ananız Töyfəni. Peterburqda qalan ögey qardaşınız Alekseyi. Qaxışan ögey qardaşım bu. Əmin ola. Üç uşaqlı kişini yoldan çıxarıb qız uşağı kimi ora ara gedən böyük bibiniz Xeyrən səni. Sən bütün nəslimizi tanıyıram. Kredit ödəmək üçün 19 yaşlı oğlunu 4-cü dəfə sünnət edən əminiz Zabili. Ola bunlar dibini kimi gediblər ki, ola. Nəslinizdə sağ qalan Məhməd deyənlərdən təpəyənlərə kimi bütün karnizə pərdə vuranlarınızı və itkin düşənlərinizi, doğmalarınızı oğlumun kiçik toğuna dəvət edirəm. Yenə sayıb dəvət edəmsiniz. Sağ olsun, Əmir müəllim, böyük oğlan olsun. Böyük toyunu görmək nəsib olsun. Üzr istəyirəm, siz xoş qədəm müəllimsiniz.
Başta. Başa düştü. Başta. Niday boğ. Niday boğ. Menden kaçasız. Ben size şahsen söz veririm. 48 saatten sonra sizin o itkin dişlerinizi özelimle sizin ağzınıza... Ne diyeyim ki bir çıkmasın, özür istedim. Koyacağım mı diyeyim? Salacağım mı diyeyim? İtalyacağım mı diyeyim? Tabii, icazenizle takacağım. Neydi başımıza geldi kakaş? Kakaş, ben bilirdim ki o sana sert başa düşecek. Elə budar olar ha. Sən olsaydın nə deyəcəydin ha? Onun başqa cür necə deyək? Ne qalar? Eşitsən, ola əmir bizim bütün nəslimizi, kökümüzü tanıyırmış o qaqaşı. Ola demə, hamını tanıyır ha. Ola bütün qohum aqrabanı yada saldı. Ama bir tərəfdən əhəl oldu ya qaqaş. Sabah toy eləyəndə biləcək ki, kim çağırar, kim çağırmayar. Onsuz da hamı yaddan çıxmışdı. Onu düzdürsən. Ola bir daha deyən ha. Əmir mənim bir bunun haqqında söhbət elədi ya. Sən mənim bizimi tanıyırsam ha qaqaş. Ola mən tanımıram qaqaş. Zato bütün Bakı tanıyır da. Qatıqlama la. Ola. Mən sənə bir zarafatım var. Ola əmirə gütüm çatmır. Sənə də çatmır. Ola mən zarafat edirəm. Ciddi deyirəm da. Ciddi başqa, ciddi başqa. Mənim belə zarafatlardan zəhlən gedir ha. Bu da sən Allahın verir ki, mənim bu nastrenim yaxşıdır. Qardaşın 2-3 ay adı gündür axı. Ona görə əhval ruhiyyəm ki, oramıram da qalır. Ola qaqaş, sən təbrik edirəm. Qardaşın nə götürsün sənsin? Öpürəm. Ola can sağlığı. Pul verərsən özümə lazım olsa alaram da. Məsələ burasındadır ki, mən o dişləri satmışam. Necə mi? Satmışsınız? Hə. Onda mən sizdən ilk dəfə üzr istəyirəm. Deyə bilərsiniz kimə satmışsınız? Qağaş, həkim? Nəsə bir problem varsa açıq deyin, mən də bilim ha. Yox. Nə problem olacaq, qağaş, həkim? Hə, heç bir problemi yoxdur, göstərə bilərəm. Şəkillər var. Hə. Bir dəqiqə. Bax, birinci diş müğənni Tubu xanımın ağzında. Görürsünüz, bax. Tubi. Tubi. Pərəst işarıdır. Hə. İkinci diş, bir dəqiqə. Budur. İkinci diş Dadaş müəllimin ağzındadır. Və o biri? Mənim bir yaxşı... Müştərim var, onu ona satmışam. Bir dəqiqə tapım, indi göstərəcəm. Budur, bax. Üçüncü diş itin ağzındadır. İtin? İtə satmışsınız? İtə diş satırlar, qağaş. Yəsində satıb da yəni, indiyəm bir dəqiqə. Mən sizdən ikinci dəfə xahiş edirəm, dişə kimi qağaş. Onları biz necə tapa bilərik, yəni sizdə var onların ünvanı, həkim qağaş. Qağaş həkim deyik. İndi qağaş bir də məsələ var da. Planlı şəkildə eləmək lazımdır ya. Yaxşı qağaş, yerin bilirik. Əsas odur ki, yerlərin bilirik. Qağaş, bir də şey deyim sənə. Bu üç dənə dişin yerini bizə dedilər. Bəs dördüncüsü anı? Qağaş, yenə şübhələnsən mənlə. Başladın yenə, hesab ala. Qağaş, bizim uşaqlıq dostuyuq, ala. Mən gedmişəm dişlə, dırnaqla. Bitkə çörəyi tapmışam, onu tək yemişəm. Sənə verməmişəm ki, səhərlənərsən. Nə biləmişəm, çörəkdir. Sən mənə dediyivə bax, qoymuşam banka da, qağaş. Banka? Banka ya. Gələn olacaq 2 dənədir, sonra olacaq 3 dən, 4 dən, 5 dən, 8 dən olanda qağaş, 4-ü sən, 4-ü mən. Laf istəmirsə ayrılar. Bax, gələn il o dişin kursu düşəcək. Mən öz bəxtimi bilirəm də. Yaxşı, qağaş. Tubudan başlayaq. İcazə ver, qağaş. Tubun ağzındakı dişi mən çıxardım. Ağzından çıxanı qulağını işitir, qağaş. Biz maraqlanmırsan, Tubunun sevgilisi adı, pul buraxanı adı var yoxsa yoxdur. Gedərsən, girərsən, evlərinə ilişərsən, mən çatmamış iynəyə vurarlar, ha. Başa düşdün? Əgər iynəyin vaxtıdırsa, onu da mən vurmağımı istəmirsən, gir git. Ala, qağaş, Asiman, məni kirpin üstündə otuzdursalar da, Tubun ağzı mənli idi, qağaş. Thank you.
Salam olsun güldən, çiçəkdən, Bakı havası dəymiş küləkdən. Mən şair deyiləm, qəlbim incədir. Bu mesajı oxuyan mələyin keyfi necədir? Yes! Ara qaqaş, Asima, oxudu! Dissən ö! Qaqaş, yaz, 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 görüş at ona, görüş at! Səliqəli sözlərdən yaz, ama! Bloka? Kapının kodunu bilmirsən, qaqaş, yığ gir də. Hala, o blokdan demirəm, hala. Hala, bilirəm də, ağzı o gələni yazanda atacaqlar da bloka. Deyə qədər, ya. Bu səhifəsi onu, tuğuy. Aa, bir deyə qədər, ya. Galeriya, galeriya. Qaqaş, hazırdı gəl. Ala yandırdı özü. Tubu özü yandırdı. Çəkilimi çəkdin, ha, qalim var, gelin, ha. Dedim, ey, sənə lazım olacaq. Gələ, nə yazıb? Yüzə nə qədər yandırır. Gördünüz, yandırdı özü. Başmışlar, Asım oğlan. Belə istəyirsinizsə, gəlin, sürün. Allah, fisiyoprat hazırdır. Bax da qaqaş, hala bax. Oxu nə yazı? Sabah Fariz Əliyev kütəsi saat 2-də səs yazma studiyasında olacaq. Niyə? Çünki oxuyan da qaqaş. Fisiyo, saat 12-dən gözləyəcəm. Plan fikirləşir, qaqaş, boş deyəmmə. Ara, eşitsən qaqaş. Bilmirəm, nə qursan qur. Mən onun gözünə girməliyəm, bildin? Səvala, həyatda uğur qazanmaq istəyirsənsə, gözdən başqa har istəyən gir. Bu qızı sözlərdə yadında saxla. Niyə? Çünki çox dəyərlidir. मेरा दिल फिसल गया चिकनी कमर पे तेरी मेरा दिल फिसल गया स्ट्रांगली ये जादू तेरा मुझ पे चल गया जादू ये चल गया मेरा दिल फिसल गया ओ डार्लिंग तू पहले से कितना बदल गया स्ट्रांगली ये जादू तेरा मुझ पे चल गया Sən məyəm Şahruxan zatsan? Şahruxan 52 yaşı var, atlanmağa halı var. Sağ olun, çox sağ olun, Allah razı olsun, sağ olun. Çox sağ olun. Deyirəm, məkə bu günü qeyd eləyək, qıqaş xanım. Hmm. Olar? Nə bilim, ola bilər. Buyurun. Mən sizin bir dedi keçdi, ya. Asiman! Sabah xanım, inanın mən sizin pərəstişkarınızam, mahnılarınızın dəlisiyəm. Şəxsən sizin sağınıza. Ailə dağıdacaq gözəlliyə sahibsiz.
İnanın səmiyyətinə bu dəqiqə ağzınızın içini görmək mənim ən böyük arzumdur. İçək. Sizin sağlığınıza. Asiman. Əllərimdə çiçəklər, kapımda sırın sıqlam. Bir gün görürsəm hatırla. Beni böyle çaresiz, beni böyle dermeder, beni böyle ortalarda bırakma. İstemiyorum seni falan bırak. O kadar güzel okumuşsunuz ki adam laf mətəl qalır Tuğba xanım. Çək. Tüm dünya starları, dünya ulduzları görməlidir ki, Azərbaycanda necə gözəl müğənnilər var. Dünya sizdən öyrənməlidir, Tuğba xanım. Bu bir kanturiyyət. Çıx rədd ol da. Çıx da, ay uğraş. Ah. Ah. Burada bir dən yer yoxdur. Asiman, bu deyək. Səs heç, səs heç. Amma gözəllik başqa bir aləmsiz. İnanın, bənə lom gözəlliyiniz var. 20 illik ailənin fundamentini lomumuzla dağıda bilərsiniz. Yəni, o qədər gözəlsiniz. Asima. Ay. Ah, indi bu stolun üstündəkilərin pulunu verməyə. Sən şotun çatacaq. Bildim. Mənim vəziyyətim ortada Tuğba xanım. Mənim nəyim var ki? Sadə vətəndaşım. Mənim şotum çatar bizim haradayım da gedə Əhməd deyə. Bir çayrı çayla üpületka şikala. Mənim o da şotum. Əhməd. Yani, ne olar diye biz sadeyiz. Ama sizin gibi olmaz ki Tuğba xanım. Verebilirim ama verebilirim. Neyim var yığışdır veririm. Ama ben hansı şotuma yarakır. Ben de seni şotlu oğlan bilirdim. O şot bende yoktu. O şot bende. Səvala. Hacı var. Hazırdır. Apağır al. Atelə. Ne atelə la? Karın köylündəki atelə vaxtıdır. Ay, o dişləmanın ağzında üç dənə deyək, qalar. Dedim, aparaq bunu əmri yana. Ağır görsün, nəsə gətirmiş üydə. Vacib deyək ki, dişin özünü aparaq ağzında da. Hə, yaxşı var. Gələk. Sən qardaşın necə çirdin, tərpənə bilmir. Mən olmasaydım, deyiləyəcəkdin Aysa bana. Hazır. Salam, Əmir müəllim. Salam, Melek. Zəif işidir. Salam, deyirik. Əmir müəllim. Qəşək zərbə idi. Əmir müəllim,
dişi gətirənmədi, amma dişini gətirmişik. Kimin dişidir? Elə bir ki, sizin de o dişlərinizdən xanımın ağzında üç dənə idi. Dedik də, üçünü də birdən çıxartmayaq da. O da yazıqdır. Ona görə elə özünü gətirdik ki, özünüz baxasınız, nətər məsləhəti heyrə deyəsiniz. Onu gətirənə ki, biz siz başdan oynar, atmışam onu. Bəs deyirdin, ona barmağım dəyməyib, ha? Xəyanət elədin mənə, xəyanət elədin mənə. Allah, yeridir bura. Saxladığınız adına mələ sənə xəyanət eləyim, yeridir. Anlayış ki, ona barmağım dəyməyib. Allah, yaxşı da, yaxşı. Əmir müəllim. Anlayış barmağım dəyməyib. Əmir müəllim. Süper. Baxırsınız. Mənə xanım lazım deyil. Mənə diş lazım. Diş. Bəli. Diş. Bəli. Bəli. Xanım da öyle bal deyil, bal, bal. Bir dənə baxın, özümüz gətirdik ki, həm dişini görəsiniz, həm də işini görəsiniz. Sizindir də. Gəl, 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 gəl. Görün necədir? Bəl, bəl. Siz üç dişi üçün də götürün. Bacı. Bacı? Görsən, tanımadığı adama, gör necə namuslu adamdır ki, bacı deyir. Amma sən elədiyi baba. Mənə danışsa elə bilə ondan uşağım tadım var, ala. Yox, dirim eşinə yoxdur da. Bu mənim doğma bacımdır. Ay, görüşürlər. Doğma bacı, bana da Allah. Bu əməli başı hind günəsi oldu ki. Məlim, inanıram ki, bu dəqiqə mənim düşündüyüm səviyyəsizliyi bizə qarşı eləməyəcəksiniz. Bu qardaş da qıraqçı deyil. Gələn il inşallah bələdiyyə seçkilərinə namizədliyə verəcək. Gələn. Mən də söz verib İndoneziyaya səfir göndərəcək. İndoneziyayla bağlı üzüqü pul uzadı. Nə o problem oldu qardaşın qulluğunda deyə. Mən öz seçkilərindən qarşıya çalışacağım ki, yəni diqqətli qayrıq. Əmir mən sizi inandırım ki, sizin bacınıza qarşı məndə saf hisslər, saf məhəbbət var. Eləməyin, Əmir müəllim, Əmir müəllim. Əmir müəllim, Əmir müəllim, mən sizin bacınızı doğma bacımla seçirəm, sən Əzrail müəllim seçsin. İnanın, səmiyyət mən. Bizim sizə nə işimiz ola bilər axı? Eləməyin. Elə bir xaric eləmə bilərim. Bacı. Bacı. Qardaş. Sən qadan alım. Bəs türmədən çıxmasan mənə niyə deməmsən? Neçə ildir namusumla, qeyrətimlə sənin yolumu gözləmişəm. Görürəm. Bunlar sənə toxunmayıb. Yox, yox, yox. Mənə əlləri belə dəyməyib. Yaxşı. Burada. Aşıman. Yapam. Mən sənə inanırdım. Mən inanırdım ki, sən ona barmağımı da vurmamışsan. Aşıman. Hədə, yapam. O dişlərdən biri mənimdir. 24 saat ərzində o biri 3 diş də orada olmalıdır. Başdı. Sağ ol. 24 saat vaxtımız var. Dadaş sənin itməni, uzatma.
Boynuna zibilli düşmüşəm həmən. Salam, xanım. Salam. Gəlin, oturun, aparın. Yox, çox sağ olun. Mən adam gözləyirəm. Gəlin, əyləşin, gedək, gəlin. Deyirəm, çox sağ olun, adam gözləyirəm, də gedin. Adam, mən adam. Alay, get də, vicdansız, deyirəm, adam gözləyirəm də. Nə bax, sən sifətmə. Salam, xanım. Salam, mənim Şirxanım. Təksən? Tənha qadın susma danış. Tənha qadın susma danış. Onda gəl otur aparaq. Gedək. Oh, Şirxanım. Gedək. Axşamınız xeyir, xanım. Axşamınız xeyir. Gözəl etdi. Bəli. Cinsi nədir? Qız. Hayır, xanım, onu saxla. Onu saxla. Lola, lola, stoy, stoy, lola, lola. O məni 4 uşaqdan küçəyə atanda... Mən çox çarəsiz idim. Uşaqlar da ataları üçün darıxdığına görə hərəsini yolladım öz atasının yanına. O zamandan bəri çox tənha. Tənha qadın susma danış. Tənha qadın... Onu bildim. Çox özür istəyirəm. Bundan sonra dişimlə, dırnağımla çalışıb gəlib o yerə çatdım. Hansı yerə? Bayaq məni götürdüyünüz yerə. Götür məni getdiyin yerə, oy. Götür məni. Mənim başımı. Getdiyin yerə. Oy, oy, siz deyirsiniz. Oy, oy, oy. Yaxşısınız siz? Süper, biraz. Sizi dişləməyib ki? Yox. Qətiyyən narahat olmadı, amma ənə eləyə bilər ki. Mən canavarlarla boğuşan oğlanım, Deyir o, məsələ var, itə yiyəsinə görə hörmət edirlər, ona görə heç eləmədim ona. Siz də burada biraz ara qarışdı, məhzəb etdi, it yiyəsini tanımadı, amma çəvə da. Buyurun, əyləşin. Yox, mən oturmayayım. Deyirəm, ay xanım, belə fikirləşirəm, deyirəm, adam sizin kimi xanımın iti ola, siz qozanı atasınız, mən də gedəm gətirəm. Belə həyatım, elə qoz-qoz oynuyor, niyə başa vururum? Yaxşı, mən gedim. Asiman. Nərmin. Sağ olun, görüşərik. Lola, dişin ağrır. Lola. Hani sən dişin, Lola? Hani sən dişin? Sabala. Ay Sabala.
Sabala. Hala, akşamınız xeyir. Burada bir oğlan görmədiniz. Yox, görməmişəm. Gəl otur. Hala. Sabala. Hala. Hala, çıxırma, gəl otur. Hala, ne edirsən? Hala, hala, gəl otur, hər şeyi danışacağım sənə. Bu nə gündə, hala? Hansı günüm oturum, hala? Sabala. Hala, haradaydı, hara gəldi, hala? Haradan hara gəldi, hala? Ay, mənim səndən başqa qardaşım yoxdur, yala. Rezerv qardaşsan saxlamamışam, mən? Mən tək qaldım, qaqaş, tənha canavar. Asima. Aki, bu maskirovkadır, qaqaş, maskirovka. Bax, görmürsən? Hala, buraya gəl. Hala, sən mənə elə-belə oğlan kimi tanıyırsan, ha? Elə-belə oğlanam mən, ha? Hala, necə gedəydim, ha? Necə gedəydim görüşü öz əynimdəki paltarlarla? Hala, qadın paltarı geyinib çıxdım trasa. Dadaşın maşınını əl eləyib saxladım. Hala, oturdum dadaşın yanında. Sürdüm bir dən qaranlığa. Hala, gördüm qaranlığda başlayıb mənə əl qol atmağa. Hala, qulaq astı, hala da. Hala, tutdum əlini bir necə vurdum bir dən də yumruq ağzına. Hala, mən parabeyn adamım. Hala, mən tanımırsan. Necə vurdumsa ağzındakı brilliant diş dəydi patpresə düşdü yerə. Hala, götürdüm dişi qoydum zibmə. Gördüm yerdə çubalayır. Təzdən bir dənə də beş barmaq şap üzünə. Qaqaş, heç nə olmuyor, ha? Ola, dəli sənsən. Nə ola bilər? Ola, mən tanımsan sən, neçə ildir bir yerə çörək gəzir, yala? Özündür bula, qaqaş. Ola, özümün dör içində pambıq zad yığmışam. Mənə bax, otur görüm, sən nə eləyə bildin? Otura biləm, qaqaş. Buna bax, üç günündəyim, ola. Bir sən harabla çıxartmışam ki. Yaxşı, ola. Dur, gedək, dur. Dur. Gedək də, amma. Ola, məni qınıyam, onun sümqasına bax, ola. Yaxşı, ola. Sümqaya bax, ola. Qulaz, mən gedirəm, əynimi dəyişim. Gözlə maşının yanında gəldim. Ola, 9 atda yeskidir, qaqaş. Ola, harada, hara gəldim, ola. Deyirəm, yəni, sənə belə qabiliyyətim vardı. Nə gizlədirdin, bıraqdı, ha? Hala, bir sən nəyi fikirləşirəm? Hala, bu üç dənə dişi tapdıq. Bəs bunun biri necə olacaq, ha? Ha, necə nə olacaq, hala? Üç deyil, dörd dənədir, hala, hər nədir olan budur, qaqaş. Yoxdur, yoxdur. Vır, öldür. Oydan qol vur. Dəbiyyət ki, necə soxdara məni. Ay. Rəhmət əmi getdi mənə. Allah mən, başqa şey başa düşməyə adam gözləyirəm de, gedəcək. Geldi, geldi. Adamım geldi. Asiman kakaş. Gelebilirsin, ben buraydım kakaş. Deşiği biraz böyle olaydı. Zırla zırla geldim. Sen de zırla zırla gelirsen. Dur ya kakaş, çamadın evinde. Ulan ne olur kakaya lan. Gel, gel.
Əmir müəllim qaqaş. Əmir Əmir müəllim. Əmir Əmir müəllim. Mən sizə bir sirr açmaq istəyirəm. Açın. Aç. İçimi dağıdır, açacağam. Bilirsiniz necədir? Axırıncı diş var ha. Mənim ağzımdadır. Tam oturmamışdı ki. Özür istəyirəm. Suludu bu da normal haldı. Daha ağzın içindən çıxan diş sulularda. Buyurun, qurban sizə. Ala! Mən sənin ağzının içini gündə neçə dəfə görürəm, ha? Ha? Harada gizlətmişdi, ala? Ala, nə oldu? Deyirdi, aparmışam banka qoymuşam üstünə, gündə pul gəlir, ha, qaqaş? Gələcəyimizi düşünürəm, ha, nə oldu, ala? Ala, yeridi, indi yeridi, ha, yeridi. Ala, yeridi. Hə? Ala, ala, nə yeridi, ala, gör, harada yox biz, qaqaş? Ala, bakı qaldı sözümə, Asima sözü bir dəfə deyir, burad. Baxmayın, mən təpiyin ucunda bir adam uçuram otağın içində. Qardaşım sözü bir dəfə deyir, qaqaş. Mən onu gələcəyimiz üçün saxlamışam, burad. Evladlarım üçün saxlamışam. Ala, bir dəqiqə deyən. Ala, mən sənin arvadın zadını deyirəm, ala, gələcəyim üçün, evladlarım üçün. Ha, gedək də biz, hə? Əmir qaqaş müəllim, gedək biz. Daha verdiyi də dişləri, hə? Daha gedək, yetim uşaqlara da gedəm, oykamızı açaq. Ölüb üzü yax. Əmir müəllim, onsuz da hara getsəniz, gəlib bizim oykadan keçəcəksiniz. Gedək, gedək də, gəl. Deyirsiniz, sizi bıraxım, gedək. Ala, ay, tüp oylar. Hələ heç bilirsiniz, mən bu dişlərin dalınca nöş düşmüşəm. Kentinin pavilyonunda yaşadım, polisler tutmasın ben diye. Hele kızılları da orada gizlettim. Rəqəmiyyatda saxlayabilmediğim için seyfin kodunu bak bu dişlerin içine cızdım. Həmin tikili indi müasir bir dəlixan olub. Gedirsiz o kızılları getirirsiniz mənə. Ondan sonra nə mən sizi tanıyıram, nə də siz məni. Biz dəlixanaya necə gedə bilərik? Mən oraya gedməyəcəm. Oraya gedəm mənim. Necə? Salam iləşim. Mənimdə başqa şey yoxdur yeməyə, belə balıqdan, krevetlədən. Əlbəttə var, Səbala mənim. İtalyan mətbəxi buyuracaqsınız, yoxsa milli deyə spoy götür. Verin. Spoy baxayım, bəh. Çox sağ olun. Bunu yeməyəsən, qoyasən televizorun üstündə. Geç, tamam. Ham yanlış olsun. Ona bak. Fikir verme, fikir verme de yemeği bir. Aa. Ne yiyorum? Toyuk
Bunun yumurtamağını gözləyir. Mən də yumurtlayacaq. Mustafa, yandırma, yandırma. Onu boş qədəm dəl eləyib. Onu yəni, bu əla fokusinqdir. Elə ki, fokus göstərənə nəyi ki, yoxa çıxarırdı, boş qədəm gedib onu tapırdı. Bu daha bulandı. Hamı buradadır. Nizami. Burada. Nesimi. Burada. Karagarayev. Burada. Çoroğlu. Burada. Ulan dünya dahi şəxsiyyətlər demək qaş. İnşası var. Burada. Ola. Ola bunlar hamısı metro stansiyaları da var işte. Siz təzə xəstəsiniz? Bəli. Bəli. Təzə xəstəsiniz? Bəli. Mən Xətayiyam, bu Cəfər Cabbarlı. Biz bir yerdə fırlarıq. Keçid işinə bax, keçid. Dağ keçidi, bə. Sakitirin, şef gəldi. Kim gəldi? Zorluyum. Sana deyəsən, təzə göyərtilər gəlib. Göyərti? Bəli. Burada hamı mənim göyərtimdir. Bax, bu mənim keçmişimdir. Bu mənim şüydümdür. Bu da Dağlar oğlu Reyhan. Siz mənim Petruşkamsınız. Xeyr olsun, təbrik edirəm. Bu Darwindir. Onu taraldıblar. Hiss olunurlar. O Lomonosovdur. Onu da lomlayıblar. Bəs siz kimsiz? Mən Zorroyam. Yəqin sizi də. Zor eləyiblər. Üzürsün. Yeməyimi gətir. Az qalıb. Hamımız burdan qaçacaq. Tez bir zamanda. Başa düşmədim. Ağacdan çıxmaq lazım. Başa düşmədim. Orada yox. Yaxşı.
İtti. Taptık Sabala, taptık. Biz ağır da la bu. Yaşdaşım sağlay, sabalım. De sen öl. İllər türeyi qalın. Orada da var. Burada da var. Aşman. İçman çıktı. İçinə var, ilə yoxdur. Qaçmağın yolunu axtarıram. Çox sağ olun ki, bu yolu mənə göstərdiniz. Mən sizin bu yaxşılığınızı unutmayacağım. Unutmayacağım. Gedək. Gedək mənim zor oğlanlarım. Gedək. Keçin. Ged. Unutmayacağım. Çox sağ ol. Halal xoş. Eşi halal hoşun. Uğurlar kardeş. Salam əmin mənim, necə söz vermişdik, gətirdik. Bu da qızlar, qızırlar. Biz gedə bilərik. Buyurun.
Hamısı oradadır. Gidə bilərik. Əlbəttə. Gidin, sağ ol. Gidə bilərik. Çox sağ ol. Sağ ol. Gidə, sağ ol. Gidə. Açma! Bu neydi açma? Bu neydi? Ne ilerdiniz Emir Mellim? Size ne diyorsunuz? Açma! Maşin geçti açma! Ne ilerdiniz siz? Axmalar. Mənə şahid lazım deyil. Mənə şahid? Şahid? Maş... Maşin... Getirin. Getirin. Bundan sonra sizin gerek ak tüküz olur ki sağ kalasın. Ne ak tük? Ak tük adamın arasında olur acaba? Ak tük hele yer dolaşan ondan da stres. Stres yüzü görürüz. Bunlar neyin? Kaldır hali be. Acaba. Acaba. Ay kömür. Burada lan. Hem de kömürlüğe yoktu kömürlüğe. Azıman. Harici külüm aldı. Sikim bu kadar. Ortayacağım. Ne? Niye bilirsin Emir Mellim? Emir Mellim. Mamamı istiyor. On dakika vaktimiz var. Bırak. On dakika. Mamamı istiyorum. Mamamı istiyorum. Hadi beni. Ama ben nedense... Ben de istiyorum. Ben nedense birbirimi istiyorum kadar. Birbirimi. On dakika sonra partiyacağım. Açman. Emir Mellim. Emir Mellim. Açman. 10 dakika vaktimiz var deneyin. 14 aa 8'den ne kadar. Dur mesela şöyle kabağımıza kim çıkacak ya? Yeter. Yeter. Açman. Hamsi bizimdi. Hamsi ben. Hacıman kaka, ne oldu ha? Ne oldu? Hacıman belediyesi sədir olacaktım. Kapı kapı düşüp benim için sessiz yazıyordum. Ne oldu ha? Bir daha söz ne dediği ucundan tutup gelirsen ucuzluğa ya. Ama senden belediye sədir ola. Bir daha özüne bak. Senden belediye sədir olsa ben gene ayağı uçur. Ne bırak? Ayağı. Ayağı uçsan? Ne oldu kakaş? Bir yerde yerde işler görecektik. Geleceğimizi kuracaktık. Şimdi... Mən tək qoyub aya uçursan, ha? Oldu qaqaş, çox sağ ol. Nə vaxt uçursan təxminə? Ha, sən nəyinə maşın yağı ilə işləyirsən, la? Onu fikirləşirsən, bunu fikirləşir, alın necət ha? Məncə, baba, bu var, baba, bu yiyib. Hə? Bunu belə daşçoğun qarşımına bana atılır. Hansı yiyib, bir dəqiqə deyən? Adam, dedi bu. Alı, bu yiyib. Ta bilirsən. Ver mənə. Ha? Bu yiyib edirsən. Ha, onu daşçoğun, elə bir şey vururlar da, gül kimi vururlar. Bunu daşçısan asılır. Kime diye bunu darsın ha? Ha orada bir tane traktör var. Ay kardeş. Bir tane kömel yerdiz de bu iflas ardı. Ay kardeş. Ay kardeş. Bir tane hay verin de. Kimse var burada. Bir tane bu elimden tuttuğum ipi dartın da. Kardeş. Kardeş, mənim günahım yoxdur. Bütün günahlar hamısı Asimandadır. Məni aldatdı ki, qapı-qapı düşüb sən üçün səs yığacam. Heç bir şey eləmədi, məni aldatdı. Tanırsan, ha? Tanırsan heç. Ha, burada 2 metrli adam da olsaydı. Ayağın altında ölüm, kardeş, sən kimsən? Mənəm də, Zərbalı. Zərbalı. Zərbalı kimdir? Zərbalı kim, kardeş kim?
Zorro. Oha! Oh. Zorro! Zorro, sen Allah yeterdi Zorro. Kardeş bir tane bak şöyle bu kamerelerden hansını kesmedik. Bak buz var, göy var, yaşıl var. Belki de bunlar birbirine bağlı da ha. Gittin anda hansı rengi kese ya? Öylece. Kardeşler, ben daltonikim. Seni şart haber ola ha. Daltonik ne kaka? Daltonik. Daltonik. Tamam çek, çek. Ben rencileri ayırt edebilmirim. Bu renkleri ayırt edelim. Sen hiç öyle şart haber olmaz. Demek partiyacık öylece ya. Ama siz de aktık vardı ha. Aramızda. On dakika bundan kaba radyoda dediler ki saatleri bir saat dala çekin. Takışta bir saat vaktimiz var. Keyif ediyorum. Bir saat var hala. Bir saat var hala. Memdi. Bizimdi. Bırak! Fuuu. Şakalar. Dizdirdim ona. Bu kızıllar, emrin yok. Benim idi. Kızıllar buradaydı ki. Yedirdim sana. Şakalatım. Rəqəmlər yadında qalmır. Əmir rəqəmləri yadında saxlaya bilmir. Akalkulya xəstəliyi var. Seyfin kodunu mən yığdım. Qızılları götürəndə polislər gəldi. Mən Əmirə kömək elədim. Qızılları ona verdim. Amma o mənə kömək eləmədi. Qızılları götürüb qaçdı. Polislər mənə aparanda özümü dəlliyə vurdum və dəlxanaya düşdüm. Zorro qağaş, bəs sən nə bildin ki, qızıllar dəlxanadadır, kod da bizdədir. Bizi güdürdü. Ha, Əmrin yanında adamlarım var idi də. Molla. Molla abi. Molla abi. Molla abi gel. Molla abi. Ay salam aleyküm benim bala. Salam. Siz elə bilirdiniz öz başına zatsınız. Əmir sizə nə deyib hamısını eşitmiş. Bəs bu bomba partlayacaq ya birazdan. Nə olar molla bir köməyin də. Mən mamamı istəyirəm molla. İstəyir, istəyir. Ay bala, o bombanı mən özüm düzüb qoşmuşam. Yəni qoyaram partlasın. Partlamayacaq. Partlamayacaq. Çox sağ ol. Gedirik Ukraynaya. Kakolların yanına. Ha. Ha. Yenə də elə şey fikirləşməyək. Yox, mənim balam. Bu dəfə elə onu fikirləşin. Dedik şey niyə? Ulan yenə deyək, dəqiq olsun da bu bomba, bunun partlamağı var. Ay, bala,
Ukrayna'ya gedən partlatmağa gedirdi. Bir daha da adam olsaydı bunu atsaydı biz de normal bir hareket ederdi. Kime diye yalan? Kime diye yalan? Lazım oğruluk, varsa doğruluk. Bir attı bir er gitme istediz geri düştüz niye? Gitme istediz geri düştüz niye?